Salam hörmətli müəllimlər, abituriyentlər, xoş gördük hər birinizi. Bilirik ki, qarşıdan həm müəllimlər üçün, həm də abituriyentlər üçün imtihanlar gəlir və bu imtihanlarda hər birinizə uğurlar arzulayıram. İnşallah göstərdiyiniz nəticələr gözlədiyinizdən daha artıq olar. Və bugün sizlərlə biz Azərbaycan dilindən bir dənə 20 suallıq sınağa baxacaq və həmin sınağın izahını edəcəm. Və burada bu suallarda nisbətən çətin suallar formasında suallar seçmişik. Əksəriyyəti DİM-in köhnə sınaqlarından, yəni köhnə deyəndə bir neçə il, 2-3 il bundan qabaq olmuş sınaqlarından seçilib, təbii ki. Və maraqlı suallardır. Baxaq, vaxt itirmədən keçək sınağımızın izahına. Birinci sualda deyir ki, bütün cümlə üzvlərinin iştirak etdiyi cümlədə vasitəli tamamlıq mürəkkəb olsun, zərfli isə sadə olsun. Belə bir cümlə tapacaq biz. Taxıl yığımı başlayandan Səfurə kiçik bacısı ilə evdə tək qalırdı. Nə edirdi? Qalırdı. Kim? Səfurə. Nə vaxt, nə zaman? Taxıl yığımı başlayandan. Kim ilə qalırdı? Bacısı ilə. Hansı bacısı ilə? Kiçik. Harada qalırdı? Evdə. Necə qalırdı? Tək. Deməli, gördüyümüz kimi burada vasitəli tamamlıq, mürəkkəb vasitəli tamamlıq yoxdur. Sadə vasitəli tamamlıq var, fikir verirsinizsə, bacısı ilə. Eyni zamanda zərflik sadə formada yoxdur cümlədə. Mürəkkəb zərflik var. Taxıl yığımı başlayandır. Deməli, cavabımız bu deyil. Kərəmin anası bizim poliklinikamızda uşaq həkimidir. Kimdir? Uşaq həkimidir. Xəbər. Kim? Kərəmin anası. Harada? Bizim poliklinikamızda. Deməli, mürəkkəb zərflik var ancaq burada. Başqa bir şey yoxdur. Cavab bu da deyil. Ətrafdakı insanlar bu ürək ağrıdan mənzərəyə həyəcanla tamaşa edirdilər. Nə edirdilər? Tamaşa edirdilər. Kim? İnsanlar. Hansı insanlar? Ətrafdakı. Nəyə tamaşa edirdilər? Mənzərəyə. Hansı mənzərəyə? Ürək ağrıdan və eyni zamanda hansı mənzərəyə? Bu. İki dənə təyin var. Necə tamaşa edirdilər? Nə cür tamaşa edirdilər? Həyəcanla. Bu da zərflikdir. Deməli, bizə dediyi, məsələ, sadə zərflik burada var. Bəs mürəkkəb tamamlıq necə? Vasitəli mürəkkəb tamamlıq. Təbii ki, yoxdur. Tamamlıq var, vasitəli tamamlıq, amma sadədir. Məsuliyyətli tələbələr dövlət imtihanına ciddi hazırlaşırlar. Nə edirlər? Hazırlaşırlar. Kim? Tələbələr. Hansı tələbələr? Məsuliyyətli. Nəyə hazırlaşırlar? Dövlət imtihanına. Aha, mürəkkəb vasitəli tamamlıq var. Necə hazırlaşırlar? Ciddi. Ciddi sözdə sadə zərflikdir. Sadə zərflik. Deməli, cavabımız D variantıdır. Digər variantlar uyğun deyil. Həyat sınağından ləyaqətlə keçən insanlar bu cür təhlükələrə hər zaman qalib gəlirlər. Nə edirlər? Qalib gəlirlər. Kim? İnsanlar. Hansı insanlar? Həyat sınağından ləyaqətlə keçən. Mürəkkəb təyindir. Nəyə qalib gəlirlər? Təhlükələrə. Hansı təhlükələrə? Bu cür təhlükələrə. Təyin. Nə vaxt? Hər zaman. Deməli, bu cümlədə də gördüyümüz kimi vasitəli tamamlıq, mürəkkəb formada vasitəli tamamlıq yoxdur. Təhlükələrə sadədir. Növbəti sualımıza keçək. Cavabımızı dedik. D variantıydı. İkinci sualda deyir ki, hansı cümlələrdə feili birləşmənin asılı tərəfi əlavəli işlənir? Yəni, feili birləşmənin asılı tərəfinin əlavəsi var. Axşam tərəfi hava qaralanda kənd yolunda bir neçə atlı göründü. Nə etdi göründü, kim göründü, atlı, nə qədər atlı, bir neçə. Nə vaxt görünmüşdü? Axşam tərəfi, bu sözün də əlavəsi hava qaralanda. Burada feili birləşmənin özü əlavədir. Ya, bax, fikir verin, hava qaralanda. Axşam tərəfin sözünü izah edən söz, ifadə hava qaralanda sözü pütövdür. Feili bağlanma tərkibi. Artıq burada feili birləşmənin aslı tərəfi əlavə deyil, özü əlavədir. Deməli, cavab bu deyil. Anasını bəmbəyaz saçları çiyinlərinə dağılmış qadını görəndə Rizvan özünü ələ almağa çalışdı. Nə etdi? Çalışdı. Kim? Rizvan. Nə vaxt? Deməli, bəmbəyaz saçları çiyinlərinə dağılmış qadını görəndə. Anasını, bax burada anasının sözünə baxın, anasının sözünün əlavəsi nədir? Anasını, qadını. Yəni, anasının sözünü izah edən söz qadınıdır. Qadını sözü görün necə işlənir? Qadını görəndə, sintaktik əlaqə baxımından feili bağlamaya aiddir. Feili bağlamaya aiddirsə, deməli, feili bağlamanın asıl tərəfidir.
Yəni bu sözün əlavəsi qadın sözü feili bağlama nasıl tərəfi kimi işlənir? Deməli cavabın biri budur. Bizdən də onu soruşur. Feil birləşmənin nasıl tərəfi əlavəli işlənmiş olsun? Vaxt yetişəndə son zəng vurulanda, deməli vaxt yetişəndə son zəng vurulanda, deməli zalın qapıları taybatay açıldı. Nə vaxt? Vaxt yetişəndə son zəng vurulanda. Son zəng vurulanda deməli bütövlükdə əlavədir. Vaxt yetişəndə sözünün tam əlavəsi son zəng vurulanda. Yəni bunu izah edən bütövlükdə odur. Deməli burada feili birləşmənin özü əlavədir. Yəni onun asıl təkcə asıl tərəfi əlavə deyil. Ona görə cavab bu deyil. Araz kəndə o doğma məkana çatar çatmaz. Baxaq, bak kəndə sözünün əlavəsi nədir? Məkana, düzdürmü? Kəndə, məkana, doğma məkana. Bu söz, yəni əlavə, cümlədə nə kimi işlənir? Baxaq, məkana çatar çatmaz. Feili bağlamanın asıl tərəfi kimi. Düzdürmü? Feili bağlamanın asıl tərəfi kimi işlənibsə, deməli bizdən elə bunu istəyir. Cavabımızın biri də budur. Sədr məclisdəkilərə səsküy yaradan insanlara əhəmiyyət vermədən qətnaməni səsləndirdi. Məclisdəkilərə səsküy yaradan insanlara. Bax məclisdəkilərə sözünün əlavəsi nədir? İnsanlara sözüdür. Məclisdəkilərə insanlara. Düzdür, ondan qabaqda tənliyici ifadə işlənib səsküy yaradan. Amma məclisdəkilərə sözünü izah edən söz nədir? İnsanlara sözüdür. Deməli insanlara sözü görək tamamlıqdırmı yoxsa feili bağlamanın asıl tərəfidirmi? Əhəmiyyət vermədən, insanlara əhəmiyyət vermədən. Bax fikir versən, insanlara əhəmiyyət vermədən feili bağlama tərkibidir. Tərkibə aid, yəni bax feili bağlama var və tərkibə aid olan sözdür insanlara sözü. Deməli, məclisdəkilərə sözünün əlavəsi olan insanlara sözü feili bağlama tərkibinin asıl tərəfidir. Deməli, 2, 4 və 5 A variantı. Növbəti sualımıza baxaq, üçüncü sual. Deməli, soruşur ki, aşağıdakı tələblərə cavab verən nümunəni göstərin. Necə 3 dənə tələb verir? Baxaq, bax, 3 dənə tələb. Aydınlaşdırma əlaqəli olmalı. Deməli, tabisiz mürəkkəb cümlə istəyir bizdən. Buradan bunu çıxartdıq. Tələblərindən biri şəxsiz cümlə olmalıdır. İki tərəfi var bilirik ki, tabisizin. Və tərəflərindən biri, hansısa biri, şəxsiz cümlədir. Tərəflərindən həm də biri genişdir. Yəni, mübtədə xəbərdən əlavə digər cümlə üzvləri də var. Digəri müxtəsər. Yəni, iki tərəfdən biri ancaq baş üzvlərdən ibarətdir. Bir tərəfi isə digər cümlə üzvlərindən ibarətdir. Hadisə sarsıdıcı idi. Ona görə də, heç bunu oxumuruq. Çünki ona görə də bağlayıcısı varsa, bu cümlə tabeli mürəkkəb cümlədir. Bizə tabesiz lazımdır. Gözlədiyim gün gəlib çatdı. Artıq getmək vaxtı idi. Bax, aydınlaşdırma əlaqəsi budur. Öz aydınlaşdırma əlaqəsində bilirik ki, qoşa nöqtədən istifadə oluna bilər, nöqtəli vergidən istifadə oluna bilər. Deməli, bu cümlə aydınlaşdırma əlaqəli tabesiz mürəkkəb cümlədir. Birinci şərtimizi ödədi. İkinci şərtimiz nə idi? Tərəflərindən biri şəxsi cümlə olsun. Baxaq görə şəxsi cümlə var mı? Gözlədiyimiz gün gəlib çatdı. Nə etdi? Gəlib çatdı. Nə gün? Hansı gün gözlədiyimiz? Artıq getmək vaxtı idi. Getmək vaxtı idi elə xəbərdən ibarətdir. Artıq ədaddır burada. Onun altına xətt çəkməsək də olardı. Deməli, şəxsi cümlədir, ikinci şərti də ödədi. Tərəflərindən biri geniş, digəri müxtəsərdir. Baxaq, ikinci tərəf təkcə xəbərdən ibarətdir. Xəbərdən. Ona görə müxtəsərdir. Birinci tərəfdə nə var? Xəbər də var, mübtədə də var. Gün mübtədaydı. Gözlədiyimiz də təyin, yəni ikinci dərəcəli üzv var. Deməli, budur. Hər üç şərti ödəyir. Bayırdan tükürpədici səs gəldi. Kimsə dəhşətlə qışqırırdı. Gəldi nə? Səs. Mübtədə xəbər var. Deməli, şəxsi cümlə deyil. Kimsə dəhşətlə qışqırırdı. Nə edirdi? Qışqırırdı. Kim? Kimsə. Heç bir tərəfi şəxsiz deyil. Deməli, bu da deyil cavab. Gecənin yarısı idi. Musiqi səsinə oyandım. Heç bu aydınlaşdırma deyil. Yəni, burada aydınlaşdıracaq bir tərəf yoxdur. Deməli, sonra, Sabirin səbri tükənirdi, ürəyi sıxıldı. Deməli, nə etdi sıxıldı, nə ürəyi tükəndi, nə etdi, nə Sabirin səbri. Ayrı-ayrı müftədə xəbərləri var, heç bir tərəf şəxsiz cümlə olmadığına görə bunu da götürmürük. Cavabımız B variantıdır. Növbəti suala baxaq. Dördüncü sual. Aha. Cümlənin birini mürəkkəb cümləyə çevirərkən ki bağlayıcısından istifadə edilməməlidir. Tabeli mürəkkəb cümlədən söhbət gedir təbii ki. Deməli, sadə cümlələr verib bizə və biz bu cümlələri tabeli mürəkkəbə çevirməliyik.
Və çevirərkən iki bağlayıcını görək hansında istifadə edilmir. Biz perrona yaxınlaşanda qatarın dayandığını gördük. Biz perrona yaxınlaşanda gördük ki, qatar dayanıb. Bu şəkildə mürəkkəbə çeviririk. Deməli belə, ikinci cümləyə baxaq. Heç kim həkimin gələcəyini güman etmirdi. Heç kim güman etmirdi ki, həkim gələcək. Ki ilə elədik, burada da ki ilə istifadə etmiş olduq. Heç kim güman etmirdi ki, həkim gələcək. Bilirik, ümumiyyətlə sadələşmiş cümlələri mürəkkəb cümləyə çevirəndə yadımızda qalsın ki, deməli, feil sifət, feil bağlama, məsdər tərkibləri, üçüncü növ təyin söz birləşmələri mürəkkəb cümlənin budaq cümləsi kimi işlənməlidir. Baxaq, bax, heç kim güman etmirdi ki, həkim gələcək. Bax, həkim gələcək ifadəsini biz güman etmirdi ki, kidən sonra qoyuruq. Çünki budaq cümlə kimi işlənir. Deməli, belə, sonra bizə bol məhsul ala biləcəyimiz sahələr lazımdır. Bizə, deməli, elə sahələr lazımdır ki, bizə elə sahələr lazımdır ki, kimi hissətdik, deməli, bu da deyil. Bizə elə sahələr lazımdır ki, bol məhsul ala bilək. Bax, bu şəkildə sadələşir. Bu da deyil. Hər işdə bu adamın əli olduğunu məlum idi. Məlum idi ki, bax, burada deyirik ki, məlum idi ki, hər işdə bu adamın əli var. Bax, bura qədər olan hissəni, hər işdə bu adamın əli var. 2-dən sonraya artırırıq. Deməli, 2 burada da istifadə olunur. Yağış yağmasına baxmayaraq, baxmayaraq nə olanlar xüsusiləşmiş üzvlərdir. Bunlar qarşılıq güzəş budaq cümləsinin sadələşməsində yaranır. Qarşılıq güzəş budaq cümləsində. Yağış yağmasına baxmayaraq, küçədə adam çox idi. Deməli, bunu necə çevirə bilərik mürəkkəb cümləyə? Yağış yağsa da, sada. Sadadan istifadə edəcəyik, qarşılıq güzəşdə, çünki bundan istifadə olunur. Yağış yağsa da, küçədə adam çox idi. Sadələşdirəndə də deyirik ki, yağış yağmasına baxmayaraq, baxmayaraq sözündən istifadə edirik, küçədə adam çox idi. Bu şəkildə, deməli, görürük ki, kidən istifadə olunmur. Cavabımız E variantı. Növbəti 4-cü, 5-ci suala baxaq. 5-ci. Aha. Demək, bizdən soruşur ki, nümunələrin birində eyni zamanda hər iki mənada düşünülə bilən amonim. Bir dənə amonim düşünəcəyik. Burada cümlədə, hansısa bir cümlədə tapacaq. Onun yerində iki mənasında da düşünmüş oluruq. Yəni, amonimi bilirik də, ən azı iki mənası olmalıdır. Fərqli mənalar bildirir. Deyiliş yazılı şeyinin mənalar tamam fərqli. Deməli, cümlə dahilində iki cürdə düşünə bilərik. Baxaq, gül gözəlim, sənə yaman yaraşır. Bax, düşünək. Biri var ki, gül, çiçək. Çiçəklə növəz eləyə bilərik. Çiçək, yəni gül, gözəlim, sənə yaman yaraşır. Yəni, çiçək sənə yaraşır, gül sənə yaraşır. Bir də deyirik ki, gül, əmr şəkildə olan feil. Gül, nə et, gözəlim, sənə yaman yaraşır. Yəni, gülmək sənə yaman yaraşır, gül. Yəni, gül sözünü burada həm feil kimi, həm də isim kimi düşünə bilərik. Cavab elə A variantıdır. Digər variantlarda, məsələn, amonimlərin bir neçəsinə baxaq. Dil sözü, deməli, elə tutularam, deməli, elə tutuluram, dilim söz tutmur. Dilim, burada ancaq bir dənə mənada düşünülür. Yəni, ağızdakı dil, danışdığımız Azərbaycan dili, türk dili belə bir anlayış başa düşülmür. Suyu saflaşdırır, daşdan keçməsi, daş, burada isim mənasında başa düşülür, ikinci mənada anlaşılmır. Xəzan yeli vaxtsız əsir. Yer burada əslində amonim sözdür, bir xəstəlik kimi, bir də külək mənasında. Burada ancaq külək kimi düşünülür, xəzan yeri. Yer tələsir, göy tələsir. Deməli, yer, burada göy sözü, amonim sözdür. Göy də burada yenə göy səma mənasında deyir. Göy tələsir. Sonra, sən mənim qədrimi biləsən deyə bu cavan yaşımda ölümmü indi? Burada hansı sözdür? Yaş sözü. Məsələn, amonim söz var. Deməli, yaş sözü də cavan yaşımda. Yaş burada insanın yaşıdır. Qurunun əksi deyil yəni. O cür başa düşülmür. Cavabımız A variantı. Keçək növbəti sualımıza. 6-cı sual. Çox böyük oldu deyəsən bu sual. Aha, deməli, baxaq.
Bu sırf müəllimlər üçün nəzərə tutulmuş sualdır, abituriyentlərə düşməyən sualdır. Sual işarəsinin yerində, yəni burada sadalanan xüsusiyyətləri özündə əks etdirən əməli yazı nümunəsi, əməli yazı nümunəsi. Vərəqin yuxarı hissəsində müəssisənin adı yazılır, yeni sətirdən nömrə yazılır, nömrə. Bu əmrdir, bax, elə bir dənə variantdan da bilə bilərik. Nömrə demək olar ki, əmrdə var. Başqa. Vərəqin sol tərəfində sənədin verildiyi yer yazılır. Harada verilib. Vərəqin sol tərəfində sənədin verildiyi gün, ay yazılır. Bəli. Sonda təşkilat rəhbərinin soyadı, imzası yazılır. Bəli. Əmr. Əmrdir bu. 7-ci suala baxaq. Fonetik təhlil. Bax, bu tipli suallar son vaxtlarda çox düşür. Hətta bu yaxınlarda abituriyentlərə qəbul imtahanında da belə tipli sual düşmüşdü. Deməli, yazışı ilə deyilişi arasında 5 fərqli məqam var. Biz burada gəlin belə deyək də, sualların, sözlərin tələffüzlərini yazaq, ondan sonra daha rahat olsun. Cəldliklə necə tələffüz olunur? Cəldliklə. Sənətkarlıqla tələffüz olunur. Sənətkar. Sənətkar rıxnan. Sənətkar rıxnan. Uzaq görənliklə tələffüz olunur. Sonra ustalıqla usta. Ustalıqla çətinliklə olur necə? Çətinliklə. Aha, indi baxaq. Yazıcı deyilişi arasında 5 fərqli məqam olsun. Tərkibində 2 kar samit işlənsin. Baxaq, görə elə birinci sözə baxaq. 5 fərqli məqam varmı? Deməli, D-nın T-ya çevrilməsi, sonra L-nın D-ya çevrilməsi 2, sonra İH olması K-nın, 2 dənə də L şəkilçisində də olur. Deməli, 5 dənə fərqli məqam var burada. Tərkibində 2 kar samit səs var. 2 kar samit hansıdır? Deməli, baxaq, biri T-dır, biri də İH-dir. Deməli, var. Ahəng qanun pozulması faktı yoxdur. Baxaq, ahəng qanunu bildik ki, yazılış üzərində aparır. Yoxdur ki, hamısınca saitlərdir. Tərkibində kar cingildi samit cütlüyü var. Cütlük deyəndə nə başa düşürük, məlumdur. Bax, eyni qarşılığın işlədilməsi. Məsələn, T-dır, P-B, cütlük budur, bunlardır. Yəni, bir-birindən cütlük təşkil edən samitlər sözün tərkibində olsun. Fərqi yoxdur, onlar yanaşı da işlənsə, ayrı da işlənsə, səs o sözün tərkibində olsun. Belə bir şeyə rast gəlirikmi? Bəli, var. T-dır. Deməli, cavabımız elə A variantıdır. Bütün xüsusiyyətlərə uyğun gəldi. Digər variantlara baxıb, vaxt itirmək tələffüzlərini yazmışıq. Burada. Aha. Ədəbi dilin normalarının pozulmasında məntiqi ardıcıllıq istəyir bizə. Dünya alimlərinin çoxu bu fikri müdafiə edirdilər. Baxaq, xəbər necə işlənib? Müdafiə edirdilər. Nə edirdilər? Müdafiə edirdilər. Özə cəmdədir. Kim? Dünya alimlərinin çoxu. Deməli, əgər xəbər mübtədə təkdədirsə, xəbər təkdə olmalıdır. Mübtədə cəmdədirsə, xəbər cəmdə olmalıdır. Əgər mübtədə söz birləşməsi ilə ifadə olunubsa, onda biz söz birləşməsinin əsas tərəfinə baxırıq. Əsas tərəfi, söz birləşməsinin əsas tərəfi cəmdədirsə, xəbərdə cəmdə olmalıdır. Söz birləşməsinin əsas tərəfi təkdədirsə, xəbər də təkdə olmalıdır. Baxaq, dünya alimlərinin çoxu söz birləşməsindən ifadə olunur. Əsas tərəf hansıdır? Çoxu sözü. Çoxu sözü cəmdədir, yoxsa təkdə? Çoxları olsaydı cəmdə olardı, təbii ki, təkdədir. Deməli, burada olmalı idi ki, dünya alimlərinin çoxu bu fikri müdafiə edirdi. Lər artıq işlədilir, bax, lər. Deməli, kəmiyyətə görə uzlaşma pozulub, bu zaman qramatik norma. Burada yazıram qrammatik. Qrammatik. Sonra ikinciyə baxaq. Ana əl qaldırıb oğluna dua etdi. Əl qaldırıb deyil, əl açıb olmalıydı. Leksik norma pozulub. Deməli, burada da leksik.
Aha, bize ne lazımdı? Fonetik normanın pozulduğu cümle. Çünkü gramatik norma pozmam var, leksik norma pozmam var ve fonetik normanın səhv yazılışla bağlı, tələffüzlə bağlı, bundan bağlı varsa o cavabı götürürük. Türklər ön Asiyada böyük mədəniyyət yaratmışdır. Burada gramatik norma pozulub, çünki türklər cəmdədir, xəbər təkdədir, fikir versək. Uşağın böyük hərarətini görən ana təşvişə düşdü. Burada yüksək söz olmalıydı, yüksək. Bu da leksik normadır, leksik norma, fonetik norma deyil. Sarvan bir çox yeri gəzib geri qayıtdı. Bir çox yerləri olmalıydı. Burada bir çoxdan sonra gələn isim cəmdə işlənməlidir. Deməli, burada da qramatik norma pozulub. Mədnənin xasiyyəti çox incə və zərifdir. Xasiyyətin incə zərif olması da əslində leksik normanın pozulmasıdır. Sözlər düzgün seçilməyib. Mən gördüm ki, görürdüm ki, dostum yanlış yoldadır. Yanlış yox. Bax, burada olmalıdır necə? Yanlış. Yanlış yox, yanlış. Deməli, söz səhv yazılıb. Bax, bu söz. Söz səhv yazılıb. Ona görə də cavabımız elə axırıncı variantdır. Fonetik normanın pozulduğu cümlə odur. 9-cu suala baxaq. Tərkibində düzəltmə zərf olan cümləni müəyyənləşdirək. Düzəltmə zərf. Babam Nabrandakı bağımızda işləməkdən yorulmazdı. Heç burada zərf yoxdur. Hava birdən-birə mürəkkəbdir. Soymağa başladı birdən-birə. Daimi işi, iş yeri olmadığına görə, daimi iş yeri olmadığına görə sabaha inamı da yox idi. Hansı iş yeri? Bu daimi sözü sifətdir burada. Bunu da götürmürük. Sabaha nəyə? Bu da deməli isimdir. Nəsə ki, burada yoxdur. Samirə dalğın baxışlarla, dalğın baxış sifətdir. Yəni zərf deyil, bizdən zərf istəyir. Oğlanı süzüb otaqdan, otaq da isimdir yenə, bunu da götürmürük. O hadisədən sonra Fərrux hərdən, bax, hərdən qocaya baş çəkərdi. Hərdən. Hərdən sözü düzəltmə zərfdir. Deməli cavab axırıncı E variantıdır. 10-cu suala baxaq. Cümlələrin birində 3 müxtəlif köməkçi nitqisəsi işlənmişdir. Köməkçi nitqisələrini sayaq. Mirzalı sazla gələn oğluna işarə etdi ki, geri qayısın. Biri sazla qoşma, bir də işarə etdi ki, bağlayıcı. Sonra, elə Gülgəzin əri Mirələm də deyəsən sürücü idi. Elə ədat. Dəqiqləşdirici adatdır. Əri Mirələm də bağlayıcı. Deyəsən, bu da modal. Modal söz. Deməli, elə budur da, ədat, bağlayıcı, modal söz. 3 dənə müxtəlif köməkçi nitqisəsi işlənib B variantında. Məsələn, C variantına baxaq. Axı Murad qardaşı ilə necə razılaşa bilərdi? Axı ədatdır, ilə qoşmadır. Başqa yoxdur. Ürəyindən keçirdi ki, bağlayıcı, anası və bağlayıcı üçün qoşma. Burada 2 dənə bağlayıcıdır. 3 dənə köməkçinin nitqisəsi olsa da, ikisi eynidir. Bağlayıcı, bağlayıcı. Satqınlar və cəsuslar çox vaxt qaçqınlar ilə birlikdə arxaya da keçə bilir. Da burada bağlayıcı ilə qoşma və də bağlayıcı. Deməli, ikisi eynidir də bağlayıcıdır. Ona görə bunu da götürmürük B variantı. 11-ci suala baxaq. Yalnız uzlaşma və idarə əlaqələrinin olduğu cümlələri müəyyənləşdirin, deyir. Uzlaşma və idarə. Dənizin dalğaları sahili döyəcləyirdi. Dənizin dalğaları elə burada 3-cü növdənin sözləşməsidir. Bir dənə idarə götürməliyik, bir dənə də uzlaşma. Birinci tərəf, ikinci tərəfə hal şəkildisindən əlaqələnib. İkinci tərəfdə birinci tərəfi deməli uzlaşıb, yəni üçüncü şəxsədir, dənizin dalğaları. Elə burada yalnız deyir, sahili döyəcləyirdi, burada başqa əlaqə varmı? Sahili döyəcləyirdi idarə, döyəcləyirdi nə dənizin dalğaları, bununla da bunun arasında yenə uzlaşma. Biri birdir, uzlaşma idarədir, yanaşma yoxdur. Qızıl gülü dəstə-dəstə dərərəm, necə nəcür nə tərzdir? Burada yanaşma var.
götürmürük. Piyanoçu sanki restoranda olduğunu unutmuşdu. Kim unutmuşdu? Piyanoçu. Piyanoçu unutmuşdu müftədənə xəbər arasında bir dənə uzlaşma. Restoranda olduğunu unutmuşdu. Və salam. Deməli, uzlaşma idarə, biri də budur. Sultan artisti çağırmağı tapşırdı. Sultan tapşırdı uzlaşma müftədənin xəbər arasında. Artisti çağırmağı, idarə çağırmağı tapşırdı idarə. Hal şəkilçiləri var ona görə. Deməli, biri də budur. Redaktor yazdığı məqaləni oxudu. Bax, yazdığı məqalə hansı məqalə? Yanaşmadı. Bunu da götürmürük. 1, 3, 4 variantıdır. A variantı. Yazdığı məqalə orada deməli yanaşmadı. Hansı? Aha. Vasitəli tamamlığı feil sifət tərkibi ilə ifadə olunan cümləni müəyyənləşdirək. Bax, vasitəli tamamlığı feil sifət tərkibi ilə ifadə olunan cümləni müəyyənləşdirək. Komissiya üzvləri qasırğanın dağıtdıqlarına heyrətlə baxırdılar. Baxırdılar, nə edirdilər? Kim? Komissiya üzvləri nəyə baxırdılar? Qasırğanın dağıtdıqlarına. Elə vasitəli tamamlıqdır, özdə feil sifət tərkibidir, dığı şəkilçisinin cəm forması var. Sadəcə cəmdədir də, bu şəkildə mənsubiyyətlə bir yerdə götürülür. Dığı şəkilçisidir, dığı. Dıq plus mənsubiyyətdə belə deyək, kitabda dıq plus mənsubiyyət. Bu şəkilçini də biz parçalamırıq, bu şəkildə götürürük. Burada da cəm şəkilçisə o mənsubiyyətlə həmin o şəkilçinin arasında girdiyinə görə bütöv şəkildə götürülür. Və belə, elə A variantı deyək, digər variantlara baxıb vaxt itirməyək, tapdıq cavabı. Sonra növbəti sual, 13-cü sual. Aha. Bizdən nə soruşur deməli bu sualda? Hansı cümlə növü yoxdur? Baharın xoş və təmiz nəfəsi duyulurdu. Duyulurdu nə? Baharın nəfəsi. Üçüncü növ təyin sözləşməsidir, mübtədadır. Bu, müəyyən şəxslidir. Müəyyən. Yaxşı gidin, adını eşit, üzünü görmə. Ümumi şəxslidir, hər kəsə aiddir, atalar sözüdür. Deməli, ümumi. Kəndin kənarında dirəkləri çürümüş köhnə bir daxma. Adlıq cümlədir, xəbəri yoxdur. Bu hadisədən sonra xeyli düşünməli oldum. Kim? Mən. Məni bərpə edə bilirik. Deməli, bu da müəyyən şəxsi cümlədir. Və nə yoxdur? Şəxsiz cümlə yox idi. Şəxsiz cümlə. Adlıq var, ümumi var, müəyyən var, qeyri-müəyyən də bəli. Qeyri-müəyyən də var idi, bəli. Bizi bugün nədənsə tezdən qaldırdılar. Bu cümləyə baxmamışdıq arada. Qaldırdılar. Qeyri-müəyyən. Üçüncü şəxsin cəmlədir, mübtədası yoxdur. Deməli, bu da qeyri-müəyyən şəxsidir. Hə, arada yaddan çıxmışdı o. Bu şəkildə. Şəxsi cümlə yox idi burada. Aha, bu suallara baxaq. Deməli, mən burada nəyə soruşur bizdən? Nümunədə hansı cümlə yüzü yoxdur? Mən uşağı səninlə vidalaşmağa gətirmişəm. Nə etmişəm? Gətirmişəm. Kim? Mən. Kimi gətirmişəm? Uşağı. Nə üçün gətirmişəm? Səninlə vidalaşmağa. Deməli, mübtədə, tamamlıq, zərflik, xəbər. Təyin yoxdur. Burada. 15-ci sualda bizdən nəyə soruşur? Deyir ki, sıx feilinə, bax, diqqətli olaq. Sıx sözü ümumiyyətlə bizə daha çox çətinliklər yaradır. Bizim bundan bağlı dərsimiz var. Eyni köklü sözlər mövzusu var kanalımızda. Həmin mövzuya baxa bilərsiniz. Orada da sıx feilini tam əhatəli izah eləmişdik. Sıx sözünü daha doğrusu. Sıx sifətindən yarananları, sıx feilindən yarananları və eyni zamanda bir-birindən fərqləndirilməsini necə tapaq yollarını orada demişdim. Sıx feilinə hansı şəkilçilər artırmaqla eyni köklü sözlər yaratmaq olar? Baxaq. Bax, yoldaşlar, deməli burada ı şəkilçisi feili artırıla bilən şəkilçidir. Sıxılmaq. Qaydış növünün, məhcun növün şəkilçisidir. Və elə əslində sıxılmaq sözü də həm məhcun növdə, həm qaydış növdə düşünülə bilər. Bir-birdir, feili artırıla bilir. Sıxdırmaq, sıxmaq feilindən sıxdırmaq yarana bilir. Deməli, biri də dörddür. Sıxlıq. Lıq şəkilçisi ümumiyyətlə yadımıza saxlayaq, heç vaxt feili artırılmır.
feili artırılabilmiş. Yani bu şekilde. Bu sifəti artırılır. Məsələn, sıxlıq sözü var. Oradaki kökündeki sıx sifət. Yəni, lıq şəkilçi heç vaxt feili artırılmır. Laş da elədir. Yəni, feil yaradır, düzdür. Feil düzəldən şəkilçilərin içərisində görə bilərik. Adlardan feil yaradır ama. Feillərdən feil yaratmır. Bu da feildir buradaki. Yəni, feili artırıla bilən şəkilçi deyil laş. Heç vaxt feil artırılmır. Ancaq adlara, ismə, sifətə, əvəzliyə, saya bunları artırıla bilir. Deməli, 2 ilə 5 çıxdı. Indi şəkilçisi, məsələn, sıxıntı sözü. Sıxıntı. Indi şəkilçisi ümumiyyətlə isim düzəldən şəkilçidir və feildən isim düzəldir. Feildən. Və buna görə də biz bu şəkilçini feili artırılan şəkilçi kimi götürə bilərik. Feildən isim düzəldir. Və deməli cavabımız 1, 3 və 4. Növbəti sual, 16-cı suala baxaq. Feili bağlama olan cümləni. Daha rahat cümlədir, sualdır, elə çətin deyil. Feili bağlamanı tapırıq. Feili bağlamanın şəkilçilərini əzbərləməliyik. Deməli, ona uyğun da tapmalıyıq. Ana xısın-xısın ağladı, burada xısın-xısın zərfdir. Bulağın suyu dərəyə asta-asta da zərfdir. Çünki burada AA şəkilçisi bizi çaşdıra bilər. Elə bilərik ki, bu qaça-qaça, gülə-gülə sözləri kimi feili bağlamadı. Amma burada kökündə görürsünüz, feil yoxdur. Amma qaça-qaça, qaç feilləri var. Əvvəl-axır, mən arzuma çatacağam. Nə vaxt, nə zaman əvvəl-axır, amma feili bağlama deyil, zərfdir. Mən işləyə-işləyə, bax, işləyə-işləyə. Həm zərflikdir cümlədə. İşləyə-işləyə, necə nə cür? Ə-ə şəkilçisi var da. A-A, ə-ə. Bu şəkilçilər feili bağlama yaradır, feilləri artırılır. Deməli, cavab D variantıdır. Yam-yaşıl zəmilər göz oxşayırdı. Burada da heç bir şey yoxdur feil bağlamaya aid. Cavabımız D variantı. Şəxsiz cümləni müəyyənləşdirək. Şəxsiz, yəni mübtədası olmasın. Artıra da bilməyək. Çaya çatmamış, çırmanmam. Ümumi bu, hər kəsə aid fikirdir. Bu, ümumi şəxsindir. Ümumi. Yəni, konkret düzdür. Şəxsi ikinci şəxsdədir. Sən deyə düşünə bilərik, amma artıra bilmərik. Çünki fikir hamıya aiddir, hər kəsə aiddir, ona görə ümumi şəxsidir. Bizə Qəbələ mehmanxanasında çox yaxşı xidmət göstərildi. Nə etdi? Xidmət göstərildi. Xidmət. Harada? Qəbələ mehmanxanasında. Düzdür, zərflik. Necə xidmət göstərildi? Yaxşı. Kimə xidmət göstərildi? Bizə. Mübtədə yoxdur. Yəni, artıra da bilmirik. Çünki burada feil şəxsiz feildir. Deməli, cavab elə şəxsiz cümlə B variantıdır. Məni kim axtarırdı? Kim burada mübtədadır? Axtarırdı, xəbərdir. Deməli, mübtədası varsa müəyyən şəxsidir. Şahbaz, sənə arxain ola bilərəmmi? Mən. Məni bərp eləyirik, birinci şəxsi düşünürük. Belə olanda müəyyən şəxsi cümlədir. Aza da, çoxa da qane olarlar. Bu, hər kəs üçündür. Ümumi şəxsi cümlədir. Deməli, B variantıdır cavab. 18-ci suala baxaq. Deməli, baxaq. Cümlədə hansı duruq işarələri buraxılmışdır? Müəllim 11-ci sinif şagirdlərinə müraciətlə Nizami Gəncəvi dahi şairdir, dedi. Onun əsərlərini diqqətlə oxuyun. Deməli, burada var bir müəllif sözü, bir də vasitəsiz nitq. Eyni zamanda dialog şəklində qurulub. Müəllif sözü bizim dediyimiz hissələrdir. Bir də ki, var burada müəllimin dediyi hissələr. Onları ayrı deyək. Müəllim 11-ci sinif şagirdlərinə müraciətlə. Bunu müəllim özü deməyib ki, dərsdə. Bunu sonradan danışanda biz deyirik. Müəllim müraciətlə, dedi. Nizami Gəncəvi dahi şairdir. Bunu müəllim deyib. Qarşısına tire qoyuruq. Çünki dialog formasında olduqda, yəni vasitəsini dikdən qabaq tire işarəsi qoyulur. Nizami Gəncəvi dahi şairdir, vergül, tire, çünki müəllif sözü gəlib ortada, dedi. Dedini artıq müəllim işlətməyib, biz işlədirik. Dedi, hər iki tərəfdə vergül, tire. Onun əsərlərini diqqətlə oxuyun. Və salam, bundan ibarətdir 3 tire, 2 vergül, 1 qoşa nöqtə. 3 tire, 2 vergül, aha, deməli E variant. 3 tire, 2 vergül, 1 qoşa nöqtə. 19-cu suala baxaq, 19.
Mən o kentleri gəzmişəm ki, bu düzdür, indi ola bilsin ki, bu düşməyə bilər. Çünki burada konkret növ soruşur. Ama belə deyim də, bundan da əmin ola bilmirik. Çünki abituriyentlərə növlə bağlı, tabeli mürəkkəb cümlənin növünü tapmaqla bağlı, sadələşməsindən bağlı. Bu il iki dəfə deməli bir dövlət sınavında, bir də qəbul imtahanında da səhv eləmirəmsə rast gəldim. Yəni o tipli suallar salınıb. Ona görə sualı buradan çıxartmadım. Mən o kəndləri gəzmişəm ki, bax burada qəlib söz var, hansı? Yəni elə kəndləri gəzmişəm ki, mən o kəndləri gəzmişəm ki, yəni ilk ağına gələn olur ki, hansı? Məsələn, belə də qura bilərik də, mən elə o kəndləri gəzmişəm ki, göz oxşayırdı. Sadələşdirən də deyirik ki, mən göz oxşayan kəndlər gəzmişəm. Hansı? Hansı kəndlər? Deməli, təyin budaq cümləsidir. Baş cümləsi hansı budaq cümlə tələb edir? Təyin budaq cümləsini tələb edir. Sonuncu sualımız daha asan sualdır. Aha. Yalnız ədədlərin növləri var. Deməli, qüvvətləndirici, dəqiqləşdirici, məhdudlaşdırıcı və əmr. Bundan ibarətdir sınağımız. B variantı idi cavab. Və yenə də hər birinizə uğurlar. İnşallah ki, kanalımıza abunə olun və videolarımız davamlı olaraq ara sıra yüklənəcək. Sağ olun.